Əziz uşaqlar, bu gün biz sizinlə Çin haqqında danışacağıq. Daha dəqiq desək, Çinin erkən orta əsrlər dövründəki tarixini şərh edəcəyik. Yadınızda varsa, biz sizinlə qədimdə tarixi keçərkən Çin haqqında danışmışdıq və öyrənmişdik ki, Çin dünyanın ən qədim və yüksək inkişaf etmiş ölkələrindən biri olmuşdu. Onu da öyrənmişdik ki, bizim eranın 184-cü ilində Çində baş vermiş Sarı Sarıqlar üsyanı bu ölkədə quldarlıq quruluşunun dağılmasına və 3-cü əsrdən başlayaraq feodalizm quruluşunun meydana gəlməsinə təkan vermişdi. Ümumiyyətlə götürdükdə Çində feodalizmə keçid bir sıra özünə məxsus xüsusiyyətlərə malikdir. Bu xüsusiyyətlərdən ilk öncə onu qeyd eləmək lazımdır ki, Çində feodalizmə keçid Qərbi Avropadan fərqli olaraq dinc formada həyata keçirilmişdi. Daha dəqiq desək, əgər Qərbi Avropada feodalizmə keçid Alman tayfalarının yürüşləri nəticəsində böyük dağıntılarla müşahidə olunmuşsa da, Çində bu hadisə baş verməmişdi. Çində feodalizmə keçidin və ümumiyyətlə erkən orta əsrlər dövründə feodalizmin digər mühüm özünə məxsus xüsusiyyətlərindən biri burada dövlətin böyük hakimiyyətə, böyük gücə malik olması idi. Daha dəqiq desək, Çində torpağın böyük əksəriyyəti, mütləq əksəriyyəti dövlətin əlində cəmlənmişdi və dövlət ümumiyyətlə ölkənin bütün sahələrinə nəzarəti öz əlində cəmləşdirmişdi. Yəni, dövlət təkcə torpağa sahib olub ona sərəncam verməklə kifayətlənmir, cəmiyyətdə gedən digər proseslərə də, iqtisadi həyatda gedən digər proseslərə də, sənətkarlığa, ticarətə, təbii sərvətlərdən istifadəyə çox böyük diqqət verir və bütün bunların hamısını öz əlində saxlayırdı. Dünyanın digər ölkələri kimi Çin də erkən orta əsrlər dövründə kəndli ölkəsi idi. Daha dəqiq desək, bu dövrdə Çində əhalinin təxminən 90%-ni kəndlilər təşkil edirdi. Bəs kəndlilər necə yaşayırdılar? Onların dövlətlə münasibətləri necə qurulmuşdu? Bu məsələ də maraq doğurur. Qeyd elədik ki, torpaqların, əkinə yararlı torpaqların böyük əksəriyyəti dövlətin əlində cəmləşmişdi və dövlət həmin torpaqların ayrı-ayrı hissələrini kiçik hissələrə bölür və kəndlilərin istifadəsinə verirdi. Kəndlilər həmin torpaqları əkir, becərir, əldə etdikləri məhsulların, məhsulun bir hissəsini dövlətə verirdi. Bəzi hallarda dövlətə verilən məhsul ümumi məhsulun 3-də 2 hissəsini təşkil edirdi. Ümumiyyətlə götürdükdə, həmin dövrdə, erkən orta əsrlər dövründə Çin dövlətinin əsas mənbəyini kəndlilərdən alınan vergilər təşkil edirdi. Kəndli onun ixtiyarında olan kiçik torpaq sahəsini əkir, becərir, onu qoruyur, məhsulu yığır və elə bu zaman dövlət məmurları onun başının üstünə alır və əldə etdiyi məhsulun çox böyük hissəsini mənimsəyirdilər və kəndlilər öz ixtiyarlarında qalan cüzi məhsulla uzun müddət, daha doğrusu növbəti məhsula qədər, növbəti məhsul əldə edilənə qədər güc-bəla ilə yaşayırdılar. Qeyd elədiyimiz kimi, Çində torpağın əsas mülkiyyətçisi dövlət idi. Bununla belə Çində həm də xüsusi torpaq mülkiyyət forması da mövcud idi. Doğrudur, bunun miqyası dövlət torpaqları ilə müqayisədə xeyli məhdud idi. Bununla belə torpaqlar var idi və mövcud idi və dövlət belə torpaqlarla hesablaşmağa məcbur olurdu. İri torpaq sahələri, xüsusi torpaq sahələri böyük sahələri əhatə edirdi. Onlar əksər hallarda demək dövlətlə rəqabətə girirdilər. Belə ki, güclü ailələrin, daha dəqiq desək, iri torpaq sahiblərinə orta əsrlər dövründə güclü ailələr deyirlər. Onların özlərinə məxsus böyük torpaq sahələrində çoxlu miqdarda kəndlilər işləyirdi. Həmin güclü ailələrə məxsus təsərrüfatın inkişafı dövlət üçün heç də sərfəli deyildi. Belə ki, güclü ailələrin təsərrüfatında işləyən kəndlilər demək vergini dövlətə yox, məhz güclü ailələrin xəzinəsinə ödəyirlər. Bu isə dövlət xəzinəsinə gedən verginin azalmasına, dövlətin zəifləməsinə gətirib çıxarırdı. Həm də nəzərə almaq lazımdır ki,
kəndlərin vəziyyəti güclü ailələrin təsərrüfatında daha ağır idi. Güclü ailələr kəndləri daha ağır istismar edirdilər, onların torpaqlarını əllərindən alırdılar, məhsulların çox böyük hissəsi mənimsəyirdilər. Bu isə kəndlilər arasında narazılığa gətirib çıxarırdı. Əksər hallarda kəndlilər özlərinin müdafiəsi üçün dövlətə müraciət etməli olurlar. Dövlət dəfələrlə güclü ailələrlə kəndlilərin münasibətlərinə qarışmağa məcbur olurdular. Güclü ailələri məcbur edirdilər ki, kəndlərə güzəştə geçsinlər. Elə bax, bütün bu səbəblər onu gətirib çıxarırdı ki, Çin dövləti daimi güclü ailələrə məxsus təsərrüfatları məhdudlaşdırır. Bəzi hallarda daha inkişaf etmiş, dövlətə tabi olmayan iri fiyadallara məxsus təsərrüfatları müsadirə edir və onları hətta kəndlər arasında da bölüşdürməyə nail olurdular. Bu, ümumiyyətlə götürdükdə Çində xüsusi torpaq mülkiyyət formasının üstündən heç də belə asanlıqla keçmək olmaz. Ümumiyyətlə götürdükdə xüsusi torpaq mülkiyyət forması erkən orta əsrlər Çinində özünə məxsus yer tuturdu və bəzi hallarda dövlət istər-istəməz belə torpaqların yaranmasına, inkişafına yardım göstərirdi. Belə ki, ayrı-ayrı Çin hökumdarları özlərinə xidmət edən məmurlara, sərkərdələrə və yaxud da ki, öz yaxın adamlarına torpaq sahələri paylayırdılar və həmin torpaq sahələri ayrı-ayrı adamlar, vəzifəli şəxslər vəzifədə olan müddətdə onların istifadəsində olurdu. Elə ki, xidmət başa çatırdı, vəzifədən şəxs kənarlaşdırılırdı, həmin torpaq mülkiyyəti də onun sərəncamından alınır və başqa şəxslərə verilirdi. Erkən orta əsrlər dövründə Çinin siyasi tarixi də maraq doğurur. Yadınızda varsa, biz qeyd eləmişdik ki, sarsaqlar üsyanı yatırıldıqdan sonra Çin ərazisi, Çin dövləti siyasi cəhətdən dağıntıya məruz qaldı. Daha dəqiq desək, Çin ərazisində siyasi pərakəndəlik mövcud oldu. Çinin müxtəlif yerlərində kiçik feodal dövlətləri hökmranlıq etməyə başladılar. Bu isə ölkə üçün ciddi problemlər yaradırdı. Daxili çəkişmələr güclənirdi. Yadelli işğalçıların hücumlarının qarşısını almaq getdikcə çətinləşirdi. Bütün bunlar Çində vahid dövlətin yaranmasını zəruri edirdi və bu zərurət artıq 6-cı əsrin sonlarında Çinin vahid dövlətdə birləşməsi prosesini xeyli sürətləndirmişdi. Şimali Çuzhou dövlətinin başçısı Yan Sizyan 586-cı ildə özünü imperator elan etdi. 589-cu ildə o Çinin cənubunda hökmranlıq edən demək ki, Çin sülaləsinin hakimiyyətinə son qoydu və Çanan şəhərini öz dövlətinin paytaxtı elan etdi. Bununla da artıq Çində 589-cu ildən bir qədər dəqiqləşdirib desək, başqa cür desək, 6-cı əsrin sonlarında Çində yenidən vahid imperator hakimiyyəti meydana gəldi. Yan Sizyanın ölümündən sonra Çində hakimiyyətə Yan Guan gəlir. Yan Guanın dövrü Çinin sürətli inkişaf dövrü kimi xarakterizə olunur və bu dövrdə Çində təsərrüfat sahəsində böyük işlər görülürdü. Hər şeydən əvvəl ölkənin birləşdirilməsi, ölkənin ayrı-ayrı hissələri arasında iqtisadi ticarət əlaqələrinin güclənməsinə təsir göstərmişdi. Bu əlaqələrin daha da güclənməsinə təkan vermək üçün Xuanxe və Yansızı çayları arasında onları birləşdirən böyük kanal çəkilmişdi ki, onun da uzunluğu 1700 kilometrə bərabər idi. Bu kanalın çəkilməsi ticarətin inkişafı ilə yanaşı əkinçiliyin inkişafına da ciddi təsir göstərmişdi. Çünki bu kanaldan çəkilən axlar vasitəsilə əkin sahələri suvarılır və bol məhsul əldə edilirdi. İpəkçilikdə, çay istehsalında, şəkər qamışı istehsalında da xeyli irəliləyişlər əldə edilmişdi. 7-ci əsrin əvvəllərində Çində sülalə dəyişikliyi baş verdi. Suy sülaləsi, yəni Yan Sizyanın əsasını qoyduğu suy sülaləsi yeni bir sülalənin hakimiyyəti ilə, Tan sülaləsinin hakimiyyəti ilə əvəz olundu. Tan sülaləsinin dövründə Çin dövləti və ümumiyyətlə imperatorun hakimiyyəti hədsiz dərəcədə güclənmişdi. İmperatorun hakimiyyətini ilahiləşdirirdilər.
onu səma oğlu adlandırırlar. Bəzi hallarda isə onu Allahların iradəsini ifadə edən bir şəxs kimi qələmə verirlər. İqtisadiyyatın inkişafı, ticarətdə, sənətkarlıqda əldə edilən nailiyyətlər Çinin həm iqtisadi qüdrətini artırır, həm də hərbi qüdrətinin yüksəlməsinə gətirib çıxarırdı. Güclü Çin dövləti sahib olduğu ərazilərlə kifayətlənmək istəmir, qonşu ərazilərə işğalçı yürüşlər təşkil edir, onları ələ keçirməyə çalışırdı. Məhz 7-ci əsrdə Tan sülaləsi, demək, qonşu dövlətlərdən Koreya və Vietnamı ələ keçirmiş və digər xalqlar üzərində öz hökmranlıqlarını bərpa etmişdi. Bu dövrdə ümumiyyətlə götürdükdə Çin dövləti böyük ipək yolu üzərində nəzarət məsələsinə çox ciddi əhəmiyyət verirdi. Bilirsiniz ki, böyük ipək yolu hələ eradan əvvəl 2-ci əsrdə salınmışdı. Bu ipək yolu Çindən başlayıb Aralıq dənizin sahillərinə qədər uzanırdı. İpək yolu vasitəsilə Çindən şərq ölkələrinə, Avropa ölkələrinə Çində istehsal olunmuş müxtəlif məhsullar ilk növbədə isə ipək məmulatları ixrac edilirdi. Həmin böyük ipək yolunla ticarət karvanları bir neçə il hərəkət edirdilər. Mübadiləyə çıxarılmış mallar bəzən demək əldən ələ keçir və son mənzilə çatdırılırdı. Elə bunun nəticəsi idi ki, böyük ipək yolunun keçdiyi ölkələr ticarətdən böyük gəlir götürürlər. Demək, hər bir dövlət böyük ipək yoluna nəzarəti öz əlinə almağa çalışırdı. Elə bunun nəticəsi idi ki, böyük ipək yoluna nəzarət uğrunda Ərəb xilafəti ilə Çinlər arasında kəskin rəqabət gedirdi və bu 751-ci ildə böyük ipək yolunun Orta Asiya, Mərkəzi Asiya aid olan hissəsi ərəblərin əlinə keçdi. Buna baxmayaraq, ipək yolu hələ uzun müddət öz əhəmiyyətini saxladı və bundan sonra da inkişaf etməyə başladı. Çinlilər böyük ipək yoluna nəzarət uğrunda yalnız ərəblərlə deyil, öz qonşuluqlarında yaşayan türklərlə də uzun müddət rəqabət aparmalı olmuşlar. Ümumiyyətlə götürdükdə, erkən orta əsrlər dövründə türklər geniş ərazini əhatə edirlər. Onlar şərqdə sakit okeandan başlayıb, qərbdə Volqa çayına, Xəzər dənizinə qədər, şimalda Baykal dənizindən cənubda Tibetə qədər böyük ərazini əhatə edirlər. Türklər böyük döyüşən xalq idilər. Onlar dəfələrlə Çin üzərinə yürüşlər təşkil edirlər və bu yürüşlər bəzi hallarda hətta Çinin türklərdən asılı vəziyyətə düşməsinə gətirib çıxarmışdı. Bilirsiniz ki, biz bunun haqqında ayrıca dərsimizdə keçəcəyik. 6-cı əsrdə türklər özlərinin böyük dövlətlərindən biri olan Göytürk imperiyasını yaratmışlar və bu Göytürk imperiyası Çinlə münasibətlərdə olurdu. Bu münasibətlər bəzi hallarda dostluq, bəzi hallarda düşmənçilik və işğalçılıq xarakteri daşıyırdı. Hətta Göytürk imperatorlarından biri olan Tapu xan Çini özündən asılı vəziyyətə salmışdı. Hətta Çin mənbələrin birində göstərilir ki, Tapu xanın hakimiyyətə gəlməsi münasibəti ilə Çindən göndərilmiş nümayəndə heyəti hədiyyə kimi ona 100 min tay miqdarında ipək gətirmişdi. Bu, həmin dövr üçün çox böyük bir miqdar idi. Doğrudur, sonradan demək ki, Çinlərin təsiri altında birinci Göytürk imperiyası süqut etdi, lakin az sonra yaranmış İkinci Göytürk imperiyası qüdrətli bir dövlətə çevrildi və həmin dövlət də Çinlə münasibətlərini dərinləşdirir, onun üzərinə yürüşlər edir, qarətlər təşkil edir və Çindən böyük qənimətlər əldə edirlər. Və elə buna görə də Çin imperatorları, Çin hökmdarları türklərlə münasibətlərə həmişə böyük diqqət verməyə məcbur olurlar.